Axşamınız xeyir olsun, çox dəyərli dünya Azərbaycanlıları. Əvvəla mən sizin hamınızı öpüb bağrıma basıram. Bir ana kimi, bir bacı kimi, bir el müğənnisi kimi, Azərbaycanın müğənnisi kimi və qarşıdan gələn 2017-ci il sizə qoy bol-bol ruzi bərəkət gətirsin. Hər yerdə Azərbaycanın adını ucalara qaldırın və mən bunun dəfələrlə şahidi olmuşam. Sizi çox sevirəm. Nizamilər, Füzulilər yurdu olan Azərbaycan. Sizə çox inanıram və qururla sizə arxayınam. Gətirən bir çirkli söz, o məni çox üzdü. Mən səhərə qədər yatmamışam, sinirlərim məni çox incidib və həkimlərdə olmuşam, onunla belə tədbirlərdə olmuşam, indi tədbirdən gəlirəm, yatmamışam. Məni ağrıdan ikinci bir şey oldu. Mən 2009-cu ildən əmlakımın üstündə mübarizə apardım. Amma məni susturub, yerimdə oturdublar və mən bir sənət insanı kimi, bir müğənni, Azərbaycan müğənnisi kimi özümü çox kübarcasına aparıb sustum. Həvalə elədim gözə görünməz o Allaha. Allahın da barmağı yoxdur, göz çıxartsın. Və mən Allahımdan çox razıyam. Çünki mən o mənə aid olan 11 sot torpağın yarı hissəsini satıb, axıra qədər pulunu almayan və qalanını isə çox belə qanunsuz zəbt edən insanlara demək istəyirəm ki, üzr istəyirəm, ən azından Aslan Şahverdiyev, siz evinizin başı papağlısınız, evinizdə başı papağlı var. Nə deyirəm ki, olun, amma mənim evimdə mənim başı papağlım yoxdur. Mən öz evimin həm xanımıyam, həm başı papağlısıyam. Mənim çiyinlərim 45 ildə Azərbaycan mədəniyyətində külün görür. Çox qeyriyyətlə, çox namusla və layiqli. Çünki mənim dahi müəllimlərim olub, ustadlarım olub. Siz Azərbaycanlıların həmrəylik günündə onları təbrik etməkdənsə, onları da təhqir etdinizmi? Və mənə təzyiqlər gəldi, mənə təzyiq etmişdiniz. Mən bir nəfərəm, amma mən sizi bağışlamıram Azərbaycan xalqı üçün. Onlar bizi ucaldıb zirvələrə, hərəmizin öz adını tarixə yazan insanlardır. Məni yaxın şərq, qərb, Azərbaycan, hara gitsəm məni Firuzə İbadova kim tanıyırlar və sizi kim tanıyır?